Herkese salam değerli izleyicilerimiz. Kanalımıza abone olup beğenmeyi ve paylaşmayı unutmayın. Eğer sizlerine satmak istediğiniz eviniz veya her hansı mülkünüz varsa bizimle alaka saklayabilirsiniz. Teşekkür ederim öncelikle izlediğiniz için göz hakkınızı helal edin. Değerli izleyiciler, çok güzel heyet evini sizlere təqdim etmek istedim. Qarasuxurda Şərq Yaşayış Məhsulində yerleşir. 3 mərtəbəlidir. Birinci mərtəbə gördüğünüz kimi qarajdır. Ətraflı formada heyeti ve evin daxilini çekip sizlere təqdim edeceğim. 315 kvadratdır toplamda, 5 otaqdan ibarətdir. Çox səliqəli və keyfiyyətli materiallardan istifadə olunaraq təmir olunmuş, tikilmiş bir həyət evidir. Hər mərtəbə aralıqları monolitdir. 60 santlıq daşla hörülüb. Bütün sənədləri qaydasındadır. Həm torpağın, həm evin çıxarışı var, kupçası var. İsitmə sistemi kombidir. Gördüğünüz gibi garaj olan hissedə belə bir mətbəx də var və zirzəmi. Beş otaqdan ibarətdir. Qeyd etdiyim kimi 315 kvadratdır. 3 mərtəbədən ibarətdir. 2 sot yarımı içində tikilib. Bu həyət evi 10 ay bundan öncə satışa çıxarılmışdı. Sadəcə müəyyən işləri olduğu üçün təmir güzel bir formaya salınıb, hal-hazırda özünüz de görürsünüz, yeniden satışı gerçekleşir. Gördüğünüz gibi böyle bir səliqəli həyəti de var. Ailenizle dincələ biləcəyiniz çok güzel bir həyətdir. Həyətə heç bir tərəfdən pəncərə baxmır. İndi isə ikinci mərtəbəni çəkib sizlərə təqdim edəcəm. Kanalizasiya mərkəzidir. Bütün kommunalları qaydasındadır. Telekommunikasiya xətləri hamısı var. Həyəti evin qarşı hissəsindən görünüşünü görürsünüz. Üçüncü mərtəbəyə qalxmaq üçün belə bir gözəl pilləkanlar, sürahilər düzəldilib. Hər mərtəbəsində sanitar qovşaq var. Hal-hazırda sizlərə mətbəx təqdim edirəm. Dəyərli izləyicilər, əgər sizdən satmaq istədiyiniz eviniz və ya mülkünüz varsa, daha tez satışını gerçəkləşdirmək istəyirsinizsə, videoda qeyd olunan nömrəyə əlaqə saxlaya bilərsiniz. Və ya işlətdiyiniz obyekti reklam etmək istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Kanalımızda ətraflı formada reklamını edib müştərilərinizi daha da çoxalda bilərik. Bir daha qeyd edeyim, Qaraçuxur qəsəbəsi Şərq massivindədir. 315 kvadratdadır, 2 sot yarımın içində tikilmiş, 5 otaqlı, 3 mərtəbəli həyət evidir. Həyətində gözəl dekorativ ağacları var, səliqəli bir formada. Bina tam formada ağlay daşla hörülüb, vurulub. İndi isə sizlərə 3-cü mərtəbəni təqdim edəcəm, gətirilib. Qiyməti də yerinə görə çox münasibdir. Videonun altından məlumatlar bölməsində qeyd edəcək. Dəyərli hər hansı sualınız olarsa, videoda qeyd olunan nömrəyə də əlaqə saxlaya bilərsiniz. Üçüncü mərtəbədə olan otaqları təqdim edəcəm. Bütçənizə uyğun evlərə tanış olmaq üçün kanalımıza daxil olaraq hər ərazidə yerləşdirdiyimiz mənzillər və ya həyət evlərlə tanış olmaq üçün məlumat almaq üçün videoda qeyd olunan nömrəyə əlaqə saxlaya bilərsiniz. Bu mərtəbədə olan bir otağı sizlərə təqdim etdim. Qeyd etdiyim kimi Allah təala hər kəsə belə bir gözəllik nəsib etsin inşallah. Kanalımıza abunə olmağı unutmayın ki, hər bütçə uyğun yerləşdirdiyimiz evlər çəkilib, sizlər üçün təqdim etməyə çalışacağıq və kanalımıza daxil olaraq orada bütçəniz uyğun evləri seçə bilərsiniz və bizim əlaqə saxlayıb daha yaxından tanış ola bilərsiniz. Allah təala hər kəsə belə bir gözəl ev qismət eləsin inşallah. Təşəkkür edirəm məni dinlədiyiniz üçün. Qədər hər bir sağ olun. Özünüzdən mənzərələr çəkib təqdim etməyə çalışacağıq. Sağ olun, özünüzdən müğayət olun.